Salam aleyküm, aziz kardeşler, hürmetli insanlar, vicdanlı millət, rəhbər sevərlər. Hal-hazırda biz Cəmkəran məscidinə doğru hərəkət edirik. Ağanın paş bədəni üçün namaz qılınacaq. Milyonlarla insan bu xəttə hərəkət edir. Şüarları eşidirsiniz. İran xalqının yeganə hədəfi düşməndən intiqam almaq. İntiqamın hədəfləri elan olunur. Amerikanın məhvi, İmam Zamanın zuhuru, rəhbəriyyətdə buyururlar ki, Seyyid Əli Xameneyi Həzrətlərinin intiqamının təkmilləşməsi, zuhurun azadlığı, Qüdsün azadlığı olmalıdır. Bəli, biz elə bir ağa itirməmişik ki, balaca məsələlərlə onun intiqamı qəbul olunsun. Ağanın bərəkətli qanı küllü cahandır. Küllü cahanda İslam hakimiyyəti ağanın intiqamının əvəzi gərək qəbul olunsun. İnşallah günü gündən İslam ümməti bu istiqamətə doğru hərəkət edəcəkdir. Buna ümidvarıq. Allah'ın köməyi ilə bu izzət, bu əzəmət, bu xalqın cihadı, mücadiləsi İnşallah Ağa Müstəqanın başçılığı ilə, rəhbərliyi ilə kamala yetəcəkdir. İran xalqı müqavimət oxu zuhur üçün düzgün addımlar atacaq, cəsarətli addımlar atacaqlar. Və nəhayət İslam ümməti ta cahanda İmam Zaman hakimiyyətinin qələbəsinə zəmin yaradacaqlar. Hər kəsə yəqin olsun ki, inşallah bu meydan hərəkatı, bu nizam, millətin bu qeyrəti, ağanın bərəkətli qanı zuhur üçün bir müqəddimədir.